axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Space-ə baxırsınız, efirdə Banudur. Bugün fərqli bir gündəyik. Təbii ki, biz el-el dolaşıb, toyları, adətlərimizi çəkib yayınlayırıq. Amma bugünkü adət-ənənəmiz yenə də məşhurların ailəsinə təsadüf etdi. Demək, bugün sizə nə evdən, nə həyət bacadan görüntü verməyəcəyik. Çünki bugün sırf show biznesin bir araya gəldiyi, hətta deyərdim, saz biznesin bir araya gəldiyi bir ziyafətdəyik. Bugün Aşıq Zülfiyənin ailəsində çox gözəl bir gündür. Aşıq Zülfiyənin balaca Renat nəvəsinin kiçik toy mərasiminə gəlmişik. Renat, gəl Renat. Necəsən? Yaxşıyım. Nə qəşəng kəpənəyin var? Atam alıb. Atan alıb. Atan da zövqlüdür, ha. Neçə yaşın oldu? 8. Bu, olub ucu? Ha. Süm? Ha. İndi bunu toy niyə eləyirsiniz? Anam eləmək istəyirdi. Anan nənən? Anam. Anan dedi, kiçik toy. Zülfiyyə anam. Sən Zülfiyyəyə ana deyirsən? Hə. Niyə? Çünki məhəllə deyib ana görə. Bəs anana nə deyirsən? Mama. Hə, biri anandı, biri mamandı. Yəni sənin nənən hələ də yoxdur. Var. O kimdir? Mamamın anası. Hə, ananın anası nənədir, atanın anası anadır, öz ananı da mamadır. Hə. Nə qəşək yanaşmadı səndə. Sevdim, maşallah, nə qəşək. Mənə bax, gözaltın zadın yoxdur. Heç kim yoxdur. Məktəbə gedirsən? Hə. Bilirəm ki, sən model işləyirsən. Hə? Pul qazanırsan, Renat? Pul yox, kofta. Elə palta verir? Hə. Kofta, mayka, şalvar, açki. Elə ancaq onlara görə gedirsən? Hə. Məncə artıq pul qazan. Artıq de ki, yəni, daha mən məşhur modeləm. Baxın, baxın, hər adama qismət olmur, ha, belə uşaq geyimləri reklam eləyir Zülfiyyə xanımın nəvəsi. Yəni, onu çağıranda daha barterə gəlmir. Artıq onun kiçik toyda olub. Barterə gəlmirik biz, hə? Pul alaq da cəmatdan. Yox, salmayaq? Hə. Tutaq ki, aldıq. Renat, pulu nə edəcəyik? Önəmli olan şeylərə vermək olar. Önəmli, məsə, sən üçün önəmli nədir? Paltar, geyim, kofta, sonra... Da, paltarı verirdilər də orada. Başqa heç nə istəmirsən? Ancaq tələbatların bunlardır. Hə. Yəni, heç ara getmək, məsələn, Disneyland-a getmək istəmirsən? İstəyirəm. Hə, də, görsən, demək, bizə pul lazımdır. Hə. Məsələn, bu toyda... İndi özün üçün düşünürəm də, sənə kim nə hədiyə gətirəcək, təxmini bilirsən? Yox. Gözləntin də yoxdur? Var, həyəcanlıyam. Həyəcanlısan? Bilmirsən, kirvələr nə gətirəcək sənə? Yox. Kirvən kimdir yaxşı? Yoxdur. Kirvən də yoxdur? Yoxdur. Bəlkə biz sənlə kirvə olaq, Arenat. Oğlumu çağırım, sənə kirvə olaq. İstəyirsiniz, oğlum. İstəyirəm, hə, minnət edirəm sənə. İcazə verirsən? Olar. Təşəkkür edirəm. Siz səhəcəcək. Bax, belədir. Ustad oğlundan deyə şəhərdə olmaz. Atası sənətkar, anası sənətkar olan insan. Niyə gülürsən? Niyə gülürsən? Sən Allah niyə gülürsən? De, biz də gülək də. Niyə gülürsən, de də. Ne misin? Kardeşim çözdürür. Hansı kardeşin? Oyna kardeşim. Senin kardeşin de var. Ha, ne kardeş? Gel görüm. Gelin görüm. Budur kardeşin. Adın neydi? Asim. Rasim, sen kardeşsin Renat'ı. Asim. Asim, bağışla, özür istəyirəm. Sen Renat'ın kardeşisin. Yok, korkmuyorum. Kardeş ama kardeşliğimiz olup. Kardeşliğimiz olup. Daha yoktu. Var, intası indi qohmuq da biz. Ay Allah, iki uşağın fərqini gördünüz. Demek bu ürəkdən kardeş deyir. Məncə Babək bu uşağa kardeş lazımdır. Digər uşaq deyir ki, kardeşliğimiz olup.
Can, sən niyə belə yanaşdın bəs Renata? Gördün, sən o baxanda sənə gülmə daha. Gördün? 2 dəqiqə içində qardaş fıs çıxdı. Mən səni belə güləyən bilmirdim. Təbrik edirsən, Renata. Təbrik edirəm, Renata. Çox sağ ol. Sən də sağ ol. Va, mikrofonla davranmağı necə qəşəng bacarırlar. Yaxşı, mən səni tutmayım, sənin qonaqların var, get. Təşəkkür edirəm. Sağ ol. Mahnıları sevilən. Hərçənd ki Zülfiyə xanımın oğlu kimi tanınmış olsa da, artıq öz dəsti xətti olan, artıq öz yolu olan Babək Quluzadə bu gün nəhayət ki öz gözəl balasına kiçik toy mərasimidir. Biz də Allahdan arzu edirik ki, böyük toyuna gələk inşallah, gözəl məclisləriniz olsun, qapınıza həmişə xeyirə gələk. Çox sağ olun Nazilə xanım, sizə təşəkkürümü bildirirəm. Bizi izləyən ekran qarşısında bütün tamaşaçılara təşəkkürümü bildirirəm. Sağ olun, var olun ki, bugün bizim sevincimizi bizimlə bir yerdə bölüşürsünüz. Allah ömrünüzə bərəkət versin. Hər kəsin qapısında belə gözəl xeyir işlər olsun inşallah. Bax, belə bu dəstə inşallah biz də gedək iştirak edək. Hərçənd ki, mənim Amin. İlk işimdir. Mən biraz həyəcanlıyam, qonaqlar gələn, gedən falan. Nəsə bir səhvim, qüsurum olarsa üzr istəyirəm. Var olasınız gəldiyiniz üçün. Ayaqlarınıza sağlıq. Təşəkkür edirəm sizlərə. Biz də sənə təşəkkür edirik. İlk iş olaraq bu insan deyirik, görmüş, götürmüş, püxtələşmiş, yetişmiş. Bəs adam belə yetişir də, Babək. Bu gün qapına kiçik toya gəlirlər. Sabah biraz böyüyəcək, biz elçi gedəcəyik. Əskər yola salacaq. Hər şey olacaq da inşallah. Yeri gəlmişkən kirvə kimdir? Valla düzünü deyim, mən düz danışanam, hələ ki seçməmişik. Bilirsən, niyə deyirəm? Doğrudan düz deyir, düz deyir. İndi bir məsələ var da, biz Renatla anlaşmışıq. Dedim ki, əgər kirvə namizədin yoxdursa, icazə ver oğlumu çağırım. Biz olaq kirvə. Biz ola bilərik kirvə. Böyük məmnuniyyətlə. Hə, yoxdur, mən işimi bilim, hazırlaşmalıyam. O da belə deyir, istəyirsənsə ol da. Təbii ki, hələ seçməmişik sözün düzü, yenə dediyim kimi bir balaca, yəni həm bu təlaş, həm tez bir zamanda toyun olması, yəni bir anın içində biz qərar verdik kiçik toya görə. Yəqin ki, indi irəliyən dəqiqələrdə buradayıq, buradasız. Biz də biləcəyik ki, görək kimdir, nədir, nə deyir. Bəlkə də bizə də sürprizdir, valla heç xəbərimiz yoxdur ondan. O zaman bu tələs Zülfiyə xanımın tələsidir. Mütləq kimi. Məncə də Zülfiyə xanımın tələsidir. Gözün aydın olsun. Çox sağ olun, ömrünüzə bərəkət, ayaqlarınız. Sənin ailənə qarşı həssaslığımızı bugün nümayiş etdirəcəyik. İndidən deyirəm, bütün tamaşaçılara deyirəm, bugün Zülfiyə xanımın gəlini müsahibə verməyəcək. Ona görə yox ki, o onu istəmir. Mən bəribaşdan Babəki xasiyyətini bilirəm və mən bu ailənin içinə elə-belə sirayət eləməmişəm və haqqımdan da sui-istifadə eləməyəcəm. Mən demişəm ki, yalnız Babək danışacaq, Zülfiyyə xanım danışacaq, Sakit mənim danışacaq, Gəlin xanım danışmayacaq. İstəyirsiniz baxın, istəyirsiniz baxmayın, amma çox maraqlı olacaq. Çox sağ olun, var olun. Sən də sağ ol. Bu xidmətlər ödənişlidir, sonra nəzər alarsan. Baş üstə, gözüm üstə. Sağ ol. Ay, mənim dostum. Bəli. Necəsiz, Nazilə xanım? Sən necəsən? Mən də yaxşıyam. Deyir, əzizim bala şirin, kim qatıb bala şirin? Həyat gözəl olsa da hər şeydən bala şirin.
Bu gün əslin nəslin ən böyük olan kiçiyinin, baldan şirin balamızın, Reynat balamızın toyunu edirik. Allah Taala'dan arzu edirəm ki, qoy hamıya övlad sevinci qismət eləsin Allah Taala. Qoy hamının gözü sevinç yaşından da olsun. Qəm-qüssə heç kəsə qismət olmasın. Amin. Elə bu sevinç payına sözsüz ki, sizin payınıza da düşür. Mənim payımıza da düşür. Hamımızın payına düşür. Ona görə də elə sakit qardaşın başda olmaqla, Zülfiyə xanıma, Babək qardaşıma, bütün ailəyə mən göz aydınlığı verirəm. Gözümüz aydın olsun, evimizdə, elimizdə imişə, bugünkü kimi şadlıqlar olsun, toylar olsun. Amin inşallah. Ay Pünhan, bəli. Bizim, belə deyim də, toyunu elədiyimiz insanlar bugün bala toy eləyir. Elə gözünün qabağında Babəkin toyu. Babəkin toyunda mən eləmişdim. Hatırlayırsan, xınasına da gəlinim mən gəlmişdim. Ayrıca, indi mən burada Babəkə salam verim, salam qardaşım. Allah mübarəkəsin, hərda eləşəsin, nə eləşməyə deyir. Mikrofonu götür, keç orduya. Düzdür, yəni... Təsəvvür eləyirsən, öz toyunu eləmişəm, indi uşağın toyunu bugün eləyirik, Allah qoysa. Amma burada bir məsələ də var. Təbii ki, Zülfiyyə xan bugün kimə desə gələr bu gecədə aparıcılar. Bizi təkrar istəməkləri səncə? Təşəkkür eləyəcəm ona ancaq ki, məni seçib, səni seçib, bizi seçib. Bu sadəcə ona təşəkkür deyil və Allahın bizə verdiyi bu təmənnasız sərvətə görə biz Allaha təşəkkür etməliyik ki, insanlar bizi dəfə-dəfə təkrarən İstəyirlər məclislərində görmək. Toyuna dəvət edirlər. İndi deməli, azdan çoxdan nəsə eləmişik ki, istəyirlər də, düzdürmü? Elə azdan az, çoxdan da çox eləmişik. Buna şükür. Bəli, nənələrimiz, babalarımız deyərdi, hər kəsənin öz balası, saxsağanın domba göz balası. Bu gözəl toyda hamının balası özünə şirindir, amma gün Renatın günüdür. Gəlin görək kimlər gələcək bu toya. Deyirlər ki, bala baldan şirindir, deyiməyirlər onlara. Bala baldan şirindir, bilir ulu babamız. Bu sözləri deyənlər görəsən bal yeyibdir. Bəs onda nə biliblər bala baldan şirindir? İllər ötdükcə Babək qardaşı, Quraman xanım həm bal tapdı, həm bala. Və onda anladılar ki, balda nə şirini var ki, Renat baladan şirindir. Bugün əslin nəslinin ən böyük olan kiçinin baldan şirin balanın Renat Bala'nın dədə-baba qaydasına desə sünnət öyrədik. Sən hələ körpəsən, süd qoxuyursan. Ana laylası ilə dərs oxuyursan. Öz körpə ömrünə il toxuyursan. İnsan ol, qoçaq ol, süst olma oğlum. Öz təravəti var baharın, yazın. Qədəri gözəldir işvənin nazın. Əslini kökünü bilməyən qızın. Əliyim önündə məst olma oğlum. Zəhmətkeş əllərin var dövlət kəsər. Qədrini bilməsən, səndən tez küsər. Haqq hesab dediyin təmizlik istər. Orada heç kimdən dost olma olmur. Kişiyəm deyənlər çoxdur dünyada. Gərək əməlimlə düz gələ o da. Bu ad müqəddəsdir, həddən ziyada. Kişili yadına qəst olma olmur. Kişili yadına qəst olma olmur. Bəli, bugün sənin dədə-baba qaydasından desək, kiçik toyundur. Amma məqsədimiz nə mey, nə meyxanədir. Zülfiyyə xanım toplayıb bizi, bir-birimizi görməyə bir bəhanədir. Toyunuz mübarək. Thank you.
xanım, gözlərin aydın olsun. Çox sağ ol, əzizim, çox sağ ol. Necədir həyəcan? Sizin də qismət olsun, inşallah. Sizin də nəvəzi qismət olsun. Düşman deyiləm, amma ayağa baxdım. Bayaq dəyişdirmişəm. Çünki bayaqdan 6 düz əqqabı ilə gəzirdim ki, yorulmayayım deyə, amma daha dəyişməliydim. Məkanı çox gözəl seçmişsiniz çox bu arada. Çox sağ olun. Çox bəyəndim, çox hər şey gözəldi. Təşəkkür edirəm. Renatdan sizi çox şok edəcək müsahibə almışam. Oradan? Hə. Çox maraqlı, amma bunu sizə deyə bilmərəm. Sadəcə olaraq, kirvə kimdir bilirsiniz? Yox, tova bilmirəm. Demək ki, bu evdə kimdən müsahibə alıram, heç kim kirvənin kim olduğunu bilmir, amma hamı sizin üstünüzə atır. Valla, mən bilmirəm. Kim cəsarətlidirsə kirvə deyəcək ki, bu toyun kirvəsi mənim. Yox, cəsarətə qalsa mən buradayam. Renatdan da razılıq almışam. Demişəm, əgər etirazın yoxdursa, mən oğlumu çağırım, ay, nə gözəl. Sən bizə kirv ol, biz sənə kirv ola. O da deyir ki, ürəyini istəyirsə elə. Əla. onda elə. Amma Zülfiyyə xanım, bizim sizlə kirvəliyimiz alınar. Məncə də, özü də çox gözəl alınar. Çox gözəl alınır, vallaha. Bu tovuz sayağı kirvə olsa, mən biraz çətinlik çəkəcəm. Siz kirviyə xaladinlik verirsiniz, soyducu verirsiniz. Hay, kirviyə canlı. Nə paltaryon verirsiniz, xalça verirsiniz. Mən xərci salarsınız, bir də. Salam qadan qalım, xoş gəlirsən. Hə, nə istəyirsən, qurbandır sənə. Hə, yox, mən verməliyəm, kirvə mən uğramsa. Hə, yox, kirvənin can sağlığı bizim üçün ən yüksək hədiyə. Yaxşı, onda gözləyək də görək Renatın arzusu yerinə yetəcək. Məni elan eləsəz kirvə olaraq, daha doğrusu mən deyəndə mənim ailəmi də, hə, eləsəz bu maraqlı olacaq. Amma hələ sürpriz qalsın, özümüzə də sürprizdir. Xoş gəldin, necəsən? Sağ ol, sənə sağ ol. Demək, oturduğum masaların altında bir nəfər də kirvə yazılıb. Hə, həməşə, bu nələr çıxır da bundan. Yəni, bir nəfər kirvədir kimdirsə, o sən də ola bilərsən, ehtiyatlı ol. Nə olar ki, müsəlman aləmində ümumiyyətlə, ən müqəddəs qonaqlıq qohumluq kirvədir. Bəli. Yəni, sevinərəm. Bir belə Zülfiyyə xanımla kirvə olmaq kimsə istəməz ki? Görürsünüz, bax, bunu istəyirdim sizdən, eşidim ki, yəni Zülfiyyə xanımla hamı qohum olmaq istəyir. Bu da elə belə deyil, onun getdiyi yol bəllidir. Zülfiyyə xanım ümumiyyətlə aşıq sənətində yeganə bir sənətkardır ki, bu yaxından məsələn onun bir söz söhbət, hansısa bir efirədə bir şey oldu. İnanırsan, mən rəyləri oxudum ki, həqiqətən 99% bu insanlar Zülfiyyə xanımı sevdi. O rəylərdə də oxudum. Heç kimlə işi olmayan gözəl sənətkarımızdır. Allah ona can sağlığı versin. Amin. Yəni ona görə heç kimlə işi olmayan bir adamdır. Ona görə hamı istəyər ondan ki, kirvə olsun. İnşallah. Həmcə də sənlə. Doğrudan inşallah Allah sənə oğul versin. Mən deyəndə yəni balalarım sənə kirvə gələr. İnşallah. Demək, bir dənə sual verəcəm sadəcə olaraq. Bu, eşitdim, yeni məkan açmışsan, xeyirli olsun. Bəli, açmışam, sabah açılışıdır. Sabah açılışıdır. Bəli. Kimlər çağırmışsan? Valla, kimlər çağırmışam deyəndə 6-cı günə düşürdü. Yəni, əslində, mən oranı dünən bir möhtəşəm bir açılış edəcəm, o heç, o bütün show biznesindən. Amma sabah bir neçə dostlarımız var ki, onlar Rusiya gedirlər deyəni, ona görə, onlara görə sabah bir yumurvari edirik. Təbii, 100 nəfərlik, belə, 80 nəfərlik. 100 nəfərlik. 80 nəfərlik. 100 nəfərlik. Yaxşı. Nəzərimizdədir. Xeyirli olsun. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Əziz qonaqlar, mehriban dostlar, hər birinizi Sakit müəllimin adından, Babək müəllimin adından, Zülfiyyə xanımın adından atəşli salamlayıram. Ulularımız bir işə başlamazdan əvvəl bir Bismillah kəlməsi işlədiblər. Elə ona görə də təhnələrindən unu, ciblərindən də pulu əskik olmuyor. Mən də Ulu Yaradan adıyla başlayıram. Ya Allah deyə başlayıram mən sənə. Azərbaycan qayalarda bitən çiçək. Azərbaycan çiçəklər içindən qaya. Mənim könlüm bu torpağı vəsr edərək Azərbaycan dünyasından baxır dünyaya. Azərbaycan mayası nur, qayası nur ki hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana ürəyinə toxuna bilər. Ya Allahi, qalaq əməyimizə davət edəyək.
Pünhan bəy. Bəli. Sünnət sözü adət-ənənə deməkdir. Suyu oturaraq içmək də sünnətdir. Sözün mənzi sadəcə kiçik toy deyil. Bugün bura toplaşmağımızın özü bir sünnətdir. Adət-ənənədir. İbrahim Peyğəmbərdən bizlərə qədər gəlib çatmış, miras olmuş balaca bəyimizin sünnət toyu mübarək olsun. O da öz adət-ənənəsinə sadiq qalaraq bugün gözəl bir günə, gözəl bir ana imza atır. Bəli, rəsmi hissəmizi açdıq deyək ki, keçid alan bədii hissəmizə. Nə deyirsən? Sən müsəlmanın igid əskəri. Allah səni pənahında saxlasın. Amin. Sevinclə açılsın ömrün səhəri. Allah səni pənahında saxlasın. Ata ürəyinin məhəbbətisən. Ana ürəyinin dəyanətisən. Ulu Məhəmmədin sən ümmətisən. Allah səni pənahında saxlasın. Böyü, boya, ayrına, boyu görə. Babəkdə fəxr etsin səninlə gərək. Bu gün sünnət toyundur. Günlər o günlər olsun. Sənin böyük toyu görək. Allah mübarək eləsin. Amin, amin. Deyirəm, vaxt itirmədən. Məncə də, məncə də. Vaxt itirmədən dəvəli qonaqlarımızı dəvət edək. Birazdan biz babaları, nənələri çağırırıq da bir dəhşək şənlinə, rəqs eləyə sonra. Əslində bir əmmamız da var. Nə? Gecənin məğzi budur ki, biz bugün bir qohum qazanmalıyıq. Doğru da bu. Amma qohumun kim olduğunu ziyafət üçün... Mən bilirəm. Mən də bilmirəm, sən haradan bilirsən? Mən deyəcəm. Dədə-baba qohumluğu var, burada dədə-baba qohumluğu. İnşallah elə olsun, inşallah elə olsun. Vaxt itirmədən, əziz dostlar, uzun illərdir ki, Azərbaycan incisənətində sevilən, seçilən, qəlbi vətən həsrəti ilə döyülən toylar kralı... Milyonların sevimlisi Manaf Ağayı buyurur. Buyursun Manaf Ağayı.
sabah sənin toyundur, saatlar yaxınlaşır. Körpəliyin gözümdə, xəyalımda dolaşır. Hamı böyük həvəslə toyuna hazırlaşır. Mənsə tənha otaqda xəyallara dalmışam. Qızım gəlin köçəcək, mən hələ yatmamışam. Düşünürəm, o oğlan nazın necə çəkəcək? Bu ərköyün balamın nazın çəkə biləcək? Gözdə bu fikirlərlə yuxu çətin gələcək, hamı yatır, mən isə intizarda qalmışam. Balam gəlin köçəcək, mən hələ yatmamışam. Qız atası dünyada ən çətin vəzifədir. Qızı köçən atalar ürəyində inlədi. Razıyan bir kəlmədir, babalardan gəlmədi. Bu qərarla düşünüb, tərəddüddə qalmışam. Qızım gəlin köçəcək, mən hələ yatmamışam. Tanrı bütün qızlara nəsib etsin vüsalı. Hamı gülür, sevinir səslənəndə vağzalı. Sabah mən eşidəndə görəsəm bu sədanı sevinim, ya ağlayım, bulut kimi dolmuşam. Balam gəlin köçəcək, qızım gəlin köçəcək, mən hələ yatmamışam. Allah bütün balaları xoşbəxt eləsin. Toylardayı Fəza. Sağ ol Nazlı xanım. Təşəkkür edirəm. Allah həmişə xalqımıza, millətimizə gözəl günlər nəsib eləsin. Biz də gedib o gözəl günlərdə iştirak edək. Və bu gün də bizim əziz dostumuz, gözəl sənətkarımız Zülfə xanımın nəvəsi Renat balanın bugün kiçik toyudur. Və əvvəl onu qeyd edim ki, Zülfə xanım heç vaxt xeyirdə şərdən qalan adam deyil. Hər zaman iştirak edir və Allah hər zaman yaxşı günlər nəsib eləsin ki, o yaxşı günlərdə bir-birimizin yanında olaq. Bugün də çox gözəl bir, sevinçli bir gündür. Elə biz Babəkin də toyunda iştirak eləmişik. Yadınızda? Bəli, hamımız. Bir yerdə iştirak eləmişik. Allah nəsib elədi. Bugün onun evladı Renat balamızın da kiçik toyunda iştirak edir. Mən Zülfə xanımı, Sakit bəyi, eyni zamanda Babəki, onun xanımını, bütün əzlərini, o tərəfin babalarını, nənələrini də ürəkdən təbrik edirəm. Gün o gün olsun Renat balıya Allah Taala böyük toy nəsib eləsin. Zülfə xanım da, onun babaları da, nə bilim digər o baba nəvəsi də Allah qoysa iştirak eləsin və bizə də nəsib olsun ki, iştirak eləyək. Mən bir şey deyim ki, Nazlı xanım, bu günləri həqiqətən də baxıram ki, Zülfə xanımı istəyən insanlar çoxdur. Həm tək sənət adamları yox, eyni zamanda digər peşə sahibləri də burada iştirak eləyirlər. Təbii ki, Zülfə xanım olan hörmətdən, ona olan o hörmətdən ileri gəlir. Çünki sənət adamı elə bir sahənin, peşənin istiqamətini özündə cəmləşdirir ki, o adi insanlardan tutmuş, ta yuxarı təbiyə qədər hər bir kəsin hörmətini, ehtiramını qazanan olur. Çünki sənət adamları el olur. Amma elə sənət adamları da varsa olan heç bir hörməti yoxdur. Razısız da yəqin mən. Bəli, əlbəttə. Zülfə xanım həqiqətən də öz sənətinlə, öz şəxsiyyətinlə, xanımlığınla bu hörməti, ehtiramı qazanıb və bu gün də Zülfə xanım istəyənlər onun yanındadır. Mən bir daha onları ürəkdən təbrik edirəm.
Allah nəsib eləsin Zülfə xanımın ailəsində, ocağında hər zaman gözəl günlər olsun. Nazlı xanım səfərinin də mikrofonu heç vaxt əlindən düşməsin inşallah. Çoxlu təşəkkür edirəm sənə. Balalarının toyunda inşallah. Həmişəki kimi dəbdəbəli geyimin, şux duruşun, gözlər qamaşdırır. Allah pis gözlərdən qorusun. Həmişə toylarda. Çox sağ ol, çox sağ ol. Gün o gün olsun. Sən balaların toyuna, sən nəvələrin toyuna gələ inşallah. İnşallah. Ay Manah müəllim, bura kim oturur? Hamı deyir ki, mən Babəkin toyunda olmuşam, indi balasının toyuna gəlirəm. Bəli, mən də Babəkin toyunda olmuşam, indi balasının toyuna gəlirəm. Allah qursa sizin qapıya nə vaxt gəlirik? İnşallah, nəvələrim var, nə vaxt eləsəm, təbii ki, başda siz olarsınız. Subay yoxdur daha? Yox da, subay yoxdur. Nəvələrə nə vaxtdır toy? İndi onu bu dəqiqə deyən mələm, onun deyə yəqin ki, valideynlərlə, mələb körpədlər də. Məsəl üçün, uşaqlarımıza etdiyimiz toylarda artıq elə bir gözümüz dəbdəbədən doyur. Mən məsələn, get-gedə düşünürəm ki, daha sadə bir ziyafət eləyim. Siz necə düşünürsünüz? Təbii ki, sadə eləmək lazımdır. Həmi kiçik toydur, həm də ki, o dəbdəbə deyərəm ki, qabaq biraz dəbi idi, amma indi o dəbdir. Təbii ki, hamı istəyirdi ki, toy eləndə yaxşı eləsin, amma əsas odur ki, yaxşı qonaqların olsun, hörmətli adamlar olsun, sayıdan seçilən adamlar olsun. Yəni o dəbdəbə mən elə biləm ki, boş şeydir. Onu sonda anlayırıq da, təəssüflər olsun. Sonda. Əvvəldən elə bilir ki, bunun hamısını etmək lazımdır. Manaf müəllim, bugünə qədər hamının, bütün Azərbaycanın tanıdığı Manaf müəllim zaman-zaman hətta həddindən artıq məşhurlara belə mənəvi dəstək olub. Maddi dəstəkdən söhbət əsla getmir, mənəvi dəstək olubdur. Və hal-hazırda ömrü boyu da qınanan, ömrü boyu da əziyyət çəkən Manaf Ağayev olubdur. Bu sizi yormur? Təbii ki, yorur, amma adam bir anlıq düşünür ki, qoy elə belə şey isə yorulasan. Yorulasan da biri var, mərdimazar olasan, biri var, pisliyə eləsən, pis ola, o təbii ki, pis təsir elə. Amma bir Allah şahiddir, bir ətraf bilir ki, mən xainlik, paxıllıq bilməmişəm, çalışmışam ki, hamıya hörmət edeyim, hamı ən azından maddiyyəti mən də qoydum qırağa. Ən azından toyunda böyründə olum, şərində böyründə olum, ona iki kəlmə xoş söz deyim. Yəni mənim bu tutduğum yoldur, bu atamdan qalan bir yoldur. Nə isə görə eləmirik. Hələ naborot, kasıb küsümü yanda çox oluram ki, o varlı inciməz də, yəni mən vacib deyiləm, orada oldum o. Amma kasıbın göz axtardığı üçün çalışıram ki, onun yanında olum. Səbəb nədir, hardan baş verdi bu? Səbəb deyəcək ki, mən uşaqlığımdan, valla yaşım az olsa da həmişə aqsaqqal kimi sayırdılar. Bilsən, o aqsaqqal olmaq yaşla deyil. Hörmətin varsa aqsaqqalsın. Adam var, məsələn, 70-80 yaşı var, heç hörmət eləmirlər. Deməli, nə isə vardır. Adam da var, 30 yaşı var, hamı ona hörmətlə yanaşır. O, aqsaqqallıq yaşla deyil. Yəni, elə uşaqlıqdan barışıqla məşğul olmuşsunuz? Yox, bütün barışıq. Yəni, belə böyük çıxmasında sayılan söz sahibi olmuşam. Yəni, 10 dənə xahiş eləmişəmsə, onun 8-i keçibdir. Yəni, o ağır işdir. O qıraqdan baxana asan gəlir. Məsələn, gedərsən, heç saymazlar, heç eşitməzlər. Amma məni belə bir şey yoxdur. Mən getdim, alınmasa da o qədər gözəl başa salır. Mənim yerimə deyir, özünü qoy. Budur, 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 budur. Elə gözəl, sizə böyük hörmətim var. Sizdən ötər ölümə gedərəm. Deyir, elə deyirsən, görürsən ki, incimirsən ki, yəni bunun bir inci yeri var da, yəni bu alınmır. Elə bir şeydir ki, alınmır. Amma onda da görürsən, gözəl yola salırlar. Təşəkkür edirəm, həmişə belə qal. Çox sağ olun, mən də sizə təşəkkür edirəm ki, bu toyu işıqlandırırsınız. Çox sağ olun, həmişə toylarda. Yeah.
Hoş gördük. Hoş gördük. Həmişə şadlıqlarda görüşək inşallah. Tamaşaçılara özün təqdim et və dostlarımı təqdim et. Ömər Abdullayev və Bülbülə Rəqs qrupu. Ömər xeyriyyəçidir. Baxmayın, gəncdir. Qazancının 70%-ni uşaq evlərinə bağışlayır. Çoxlu tədbirlər eləyir. Onun ürəyini mən bilirəm və bu yaxında da həcc ziyarətində olub, mənim üçün dualar eləyib. Təşəkkür edirəm. Çox sağ olun. Necə oldu bu dəstəni yaratdın? Bülbülə Rəqs qrupunun dostlarımızdır. Bir yerdə işləyirik. Bütün məclislərdir, toylardır, efirlərdir, hər yerdən bir yerdə bizi görə bilərlər. Aşkım da güzəl, özüm də güzəl, sərbətim də güzəl.